Salam biz izleyenler, hər vaxtınız xeyir. Müvəkkil Hüquq Mərkəzi Azərbaycan Respublikası Prezidenti yanında qeyri-hökumət təşkilatlarına Dövlət Dəstəyi Şurasının maliyyə dəstəyi ilə həssas sosial qruplardan olan vətəndaşlara hüquqi xidmətlərin təşkili layihəsinin icrasına başlayıbdır. Layihənin məqsədi həssas sosial qruplara hüquqi dəstəyin təşkili ilə bərabər əhali qrupu maariflənməsinə xidmət etməkdir. Layihənin əsas benefisiarları müharibə veteranları, əlilliyi olan şəxslər, şəhid ailələr və digər həssas sosial qruplardır. Əsas məqsəd həssas sosial qruplara pulsuz hüquqi dəstək verməklə bərabər müharibə veteranlarının, əlilliyi olan şəxslərin, şəhid ailələrinin imtiyaz və hüquqları ilə bağlı informasiya resurslarında hüquqi maarifləndirmə fəaliyyəti davam etdiriləcəkdir. Bugün Müvəkkil Hüquq Mərkəzinin sədri, tədqiqatçı hüquqşünas Səməd Vəkilovla birlikdə şəhid adlarının əbədiləşdirilməsi, şəhid statusunun verilməsi, şəhid ailələrinə edilən güzəşlər barəsində müzakirələr aparacağıq. Xoş gördük Səməd müəllim. Xoş gördük. Səməd müəllim, şəhid və şəhid anlayışı əsasən kimlərə aiddir? Çox sağ olun, Könül xanım. Ümumiyyətlə, bu layihə çərçivəsində həm şəhid ailələri, müharibə veteranları və digər sosial, həssas sosial qruplara deməli, layihə çərçivəsində hüquqi yardım, hüquqi maarifləndirmə və digər tədbirlər nəzərdə tutub və bugün çox aktual olan bir məsələ, şəhidlik məsələsi. Ona görə ki, Azərbaycan müharibə şəraitində yaşayır bildiyimiz kimi və şəhid ailəsinə güzəşlərin verilməsi ilə bağlı qanunvericiliyin ictimaiyyətə çatdırılması da bu layihə çərçivəsində şəhid ailələrinə deməli, bir tövhədir. O mənada biz bugün çox aktual bir məsələdən danışacağıq. Şəhid statusu hal-hazırda bilirik ki, Azərbaycan həm müharibə şəraitində yaşayır, amma atəşkəs dönəmindədir, baxmayaraq. Bu, qanunvericiliklə tənzimlənən bir normadır, şəhid adı. Şəhid adının demək olar ki, iki kateqoriya ayrılmaq var. Həm şəhid o bizim deməli, ictimaiyyətdə qəbul olunan bir ictimai statusu, bir də hüquqi statusu baxımından. Şəhid adlarına əbədiləşdirilməsi ilə bağlı hələ 93-cü ildə o vaxtki prezident Heydər Əliyev tərəfindən deməli, qanun qəbul olunubdur. O qanun hal-hazırda bir neçə dəfə təkmilləşdirilibdir. Şəhid adlarının əbədiləşdirilməsi və deməli, o şəhid ailələrinə verilən güzəşlər bir qanunda artıq öz əksini tapıbdır. Qanun bir neçə dəfə təkmilləşib, əlavələr, dəyişikliklər olubdur. Qanunun mahiyyətinə biz nəzər salsaq, elə birinci maddədə göstərilib ki, Azərbaycan Respublikası azadlığı, suverenliyi və ərazi bütövlüyü uğrunda həlak olan şəxslər, hərbi əməliyyatlar əlaqədar itkin düşən, qanunvericiliklə müəyyən edilmiş qaydada ölmüş hesab edilən şəxslər, şəhid sayılırlar, şəhid statusu və... Özür istəyirəm, Səməd müəllim, şəhid statusu əsasən hansı formada həyata keçirilir və kimlər buna müraciət edə bilər bu statusu əldə etmək üçün? Deməli, şəhidlik, şəhid bu adını çəkdiyimiz kateqoriyaya aid olan şəxslər şəhid sayılır. Təbii ki, şəhidlər artıq fiziki baxımdan dünyada olmadıqlarına görə onların bu hüquqların təsbit olunması ilə bağlı onların yaxın ailə üzvləri bu qanunda birbaşa göstərir ki, maraqlı şəxslər, yəni ki, həmin imtiyazlardan yararlanan şəxslərdir. Maraqlı şəxslər sayılır. Maraqlı şəxslər kimdir? Şəhidin ən yaxın qohumları, atası, anası, bacı, qardaşı və övladları. Bunlar deməli, müraciət edə bilərlər və şəhid adlarının şəhid statusunun verilməsi proseduru bir neçə dövlət qurumunun birlikdə təsdiq etdiyi sənədlər əsasında həyata keçirilir. Bu dövlət qurumları hansılardır? Birinci, deməli, Hərbi Səfərbərlik İdarəsi, hansı ki onlar əsgərlərin səfərbərliyə alınması, əsgərlərin hərbi xidmətə yönləndirilməsi, çağırışçıların daha doğrusu. Hərbi Səfərbərlik İdarəsi, Əmək və Ailə Sosial Müdafiə Mərkəzləri yerli icra və yerli icra hakimiyyətləri və Azərbaycan Respublikasının Müdafiə Nazirliyi. Bu, deməli, dövlət qurumları birlikdə şəhid statusunun müəyyən olunması ilə bağlı
deməli araşlar təqdim edirlər maraqlı tərəfə. Bundan sonra artıq şəhid adı yerli icra hakimiyyəti orqanı tərəfindən bu sənədlər təqdim olunandan sonra rəsmiləşdirilir və əbədləşdirilməsi hansı formada? Əmək Nazirliyinə müraciət olunur ki, artıq bu ailə şəhid statusu alıbdır. Bundan sonra Əmək Nazirliyi həmin şəhid ailəsinin artıq pensiya təminatı məsələsini həll edir. Pensiya təminatı məsələsini həll edəndən sonra artıq digər güzəşlər də və burada bilirik ki, həm dövlət rüsumundan azad olma nəzərdə tutulub, həm təhsildə, şəhid ailələrin təhsildə güzəşt olunması, orada xüsusilə bir məsələni qeyd eləmək istəyirəm ki, bildiyimiz kimi bütün imtiyazlar artıq tam hüquq qabiliyyəti əldə edəndən sonra, 18 yaşından sonra başa çatır. Ancaq burada təhsillə bağlı şəhid ailələrinə, pulsuz təhsillə bağlı verilən güzəşlər qanunlu göstərilir ki, əgər tələbəlik dövrü davam edərsə, deyək ki, 18 yaşında artıq institutda qəbul olursa, 5 il müddətində 23 yaşına qədər həmin şəhid statusu daşıyan ailənin üzvləri pulsuz təhsildən yararlanma hüququ vardır. Bundan başqa Səhəbəli, üzrəsəyəm, şəhid ailəsi statusu verilmiş ailələrə yəni göstərilən, verilən təminatlar sizin vurguladıqlarınız yalnız nəzərdə tutulur? Yox, onların əhatəsi genişdir, onu da elə mən qeyd etmək istəyirəm ki, tutaq ki, dövlət rüsumu, məsələn, məhkəmədə iddia qaldıranda, ağı satıq eləyəndə, mənzil təminatından təmin olunmaqdan növbəsiz əmək qanunvericiliyində deməli tutaq ki iş yerində ixtisarlar həyata keçirilən zaman şəhid ailələrinə ixtisarlar deyək ki ən sonuncu tətbiq olunur. Yəni onların üstünlük hüququ var ki şəhid ailəsinə tutaq ki heç bir sosial status olmayan şəxsinə şəhid ailəsi eyni statusda deməli baxılmır, baxıla da bilməz. Şəhid ailəsi deyək ki, ixtisar olunan ştatda ən sonuncu ixtisar olunan şəxslərdən sayılır və belə nə şəhid ailələrinə verilən güzəştlərin deməli dövlət rüsumlarından azad olma, mənzil təminatının deməli mənzil təminatı da iki kateqoriya ayrılır. Həm mənzillə təmin edilmə həm də mənzil şəraitinin yaxşılaşdırılması. Burada söhbət nədən gedir? Tutaq ki, mənzili olmayan şəhid ailəsidirsə, təbii ki, ona növbədən kənar mənzillərin verilməsi nəzərdə tutulur dövlət hesabına. Mənzili varsa, deməli, mənzil şəraitinin yaxşılaşdırılması dedikdə ümumiyyətlə nə başa düşülür? Ailə üzvləri sayına görə mənzil normasından əgər azdırsa həmin şəxsin deməli adam başına düşən həcmi o halda artıq o mənzil şəraitinin yaxşılaşdırılması statusu qazanır və o mənada qanun deyir ki deməli şəhid ailəsinin mənzil şəraitinin yaxşılaşdırılması da onlara verilən hüquqlar içərisindədir. Bu mənədə həm mənzillə təmin olunma, həm mənzil şəraitinin yaxşılaşdırılması da şəhid ailələrinə verilən güzəşlərdəndir. O cümlədən onların sosial təminatı dedikdə həm də pensiya haqqında qanuna görə onlar şəhid ailələri ailə başçısını itirməyə görə hal-hazırda indi prezident təqaüdü deyirlər, yəni ariz müavinət alırlar. Bu mənada artıq demək olar ki, şəhid ailələrinə həm dövlət rüsumundan azad olma, həm təhsil haqqından azad olma, mənzil şəraitinin yaxşılaşdırılması, iş yerlərində ixtisarlardan deməli üstün tutulması, ixtisar olunarkən onlara məhdudiyyətin tətbiq olunmaması bütövlükdə onların sosial təminatına kifayət qədər deməli müsbət təsir edən və onların cəmiyyətdə sosial baxımdan özlərini keçirləşdirmək, özlərini reallaşdırması üçün qanun bütün imtiyazları onlara həvalə edir. Səməd müəllim, siz bayaq şəhid adlarının əbədiləşdirilməsindən danışdınız. Bir qədər bu barədə ətraflı məlumat verə bilərsinizmi ki, əbədiləşdirilməsi hansı formada həyata keçirilir?
Şəhid adlarının əbədiləşdirilməsi ümumiyyətlə son dövrdə çox cəmiyyətdə müzakirə olunan bir məsələdir. Elə şəhid generalımız Polad Həşimovun adının məsciyə verilməsi ilə də bağlı çox böyük rezonansa səbəb olmuşdu. Şəhid adlarının əbədiləşdirilməsi deyəndə, deməli, təkcə küçələrə yox, ümumiyyətlə, qəbrüstü abidələrin formalaşdırılması, xatirə komplekslərinin yaradılması, küçələrə, meydanlara, müəssisələrə, təşkilatlara, idarələrə, məktəblərə, mədəni marif ocaqlarına, qanunda bu kateqoriyalara deməli, şəhid adlarının əbədiləşdirilməsi ilə bağlı tədbirlər görülən sferiyə aiddir. Burada söhbət nədən gedir? Tutaq ki, hansısa bir şəhid əvvəllər mədəniyyət işçisi olubsa, hansısa bir dərnəyə üzv olubsa, ona təşəbbüs qaldıra bilərlər ki, onların mədəniyyət evinə həmin şəhid, şəhidin adı verilsin və yaxud ki, məktəbə adətən indi belə bir təcrübədə belə bir şey də var ki, bir məktəbdə bir neçə şəhid olur. Bu halda artıq, deyək ki, məktəbdə küçələrin yaradılması da ora daxildir şəhid adlarını əbədiləşdirmək üçün. Ancaq küçələ adlarının verilməsi, küçə və meydanlara adları, xatirə komplekslərinin yaradılması, küçə adlarının verilməsi sırf yerli icra hakimiyyəti orqanı səlahiyyətinə aiddir. Ancaq deyək ki, meydanlara verilməsi, şəhid adının meydanlara verilməsi Nazirlər Kabinetinin bu sahədə müvafiq qərarı var. Yəni ki, yerli icra hakimiyyəti tutaq ki, Lənkərandakı hava limanına kiminsə adının verilməsi ilə bağlı məsələ qaldırmaqda hər kəs sərbəstdir. Ancaq ki, onun səlahiyyətinə aid deyil. Bu məsələ Nazirlər Kabineti tərəfindən həll olunmalıdır. Burada kim şəhid adının əbədiləşdirilməsi üçün kimlər müraciət eləmək hüququ var? Bu, ailə üzvləri, təbii ki, birinci növbədə ailə üzvləri. Bəyək, unutdum qeyd eləməyə, şəhid adlarının, şəhid statusun verilməsi ilə bağlı bir dənə incə nüans da orada var, o nədən ibarətdir? Gizir və zabitlərə Müdafiə Nazirliyi tərəfindən verilir şəhid statusu və təbii ki, Müdafiə Nazirliyi həmin müvafiq qurumlardan bəyək qeyd elədiyimiz kimi deməli, Səfərbərlik İdarəsindən, digər qurumlardan sənədləri toplayır, şəhid adı verir və təbii ki, son mərhələdə artıq şəhid adı veriləndən sonra onlar sosial status qazanandan sonra artıq ona sosial müavinətin prezident tərəfindən verilməsi üçün təbii ki, bütün hallarda həmin sənədlər təqdim olunur Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə. Və həmçinin şəhid adlarının verilməsi ilə də bağlı elə şəhidlərin xidmət elədiyi hərbi hissələrdə vəsadət qaldıra bilərlər və şəhid adlarının küçələrə verilməsi məsələsi sırf yerli icra hakimiyyəti orqanı səlahiyyətinə aiddir və təcrübədə məhz deyək ki, şəhid Polad Həşimovun adının verilməsi ilə bağlı məsələdə orada ortalığa çıxan ən vacib və geniş müzakirələrə səbəb olan onun titulunun yazılmaması məsələsi idi ki, General Polad Həşimov. Yəni, təbii ki, insanlar istəyirlər belə yazısını. Mən özüm də şəxsən Bakı şəhərində monitoring aparmışam, özüm şəxsən. Baxdım ki, Cümhuriyyət qurucularına verilən adlar sırasında heç birində general sözü yazılmayıb və yaxud ki, deyək ki, Nəsibə Yusifbəylinin adına... Əsaslanmış bir səbəb var bundan bağlı? Yəni, təcrübə deyək ki, yəni ona general titulunu yazmaq da məhdudiyyət yoxdur ki, kimsə desin ki, belə bir məhdudiyyət var. Amma təcrübədə deyək ki, Cümhuriyyət qurucularının hər birinin adına Bakı şəhərində böyük küçələr var. O küçələrin heç birində həmin Cümhuriyyət qurucularının vaxtı ilə Cümhuriyyətdə tutduğu vəzifə qeyd olunmuyub. Əhməd Bəyəoğlu, orada yazıb Əhməd Bəyəoğlu küçəsi, Fətəli Xan Xoyski küçəsi, Nəsibə Yusifbəyli küçəsi, bunların heç birində ya baş nazirmi, yəni belə bir titula düzdür. Şəhərin özündə deyək ki, General Şıxınski küçəsi var, General sözü var orada, amma yəni o da bir norma deyil.
Tutaq ki, orada prosedur necədir? Yerli icra hakimiyyəti qaldırılmış vəsadət əsasında indi prezidentin elə bir səlahiyyəti, müstəsna səlahiyyəti var, şəhid adının verilməsi, küçələrə verilməsi onunla bağlı məsələlərdə bilirik ki, cənab prezident tərəfindən göstəriş verilmişdi ki, Qəbələdə yerləşən küçələrdən birinə adı verilsin generalın. Və ondan sonra onlar artıq sənədlər toplayandan sonra general adı demək şəhid adını əbədiləşdirəndən sonra ona göndərilir ünvanlar bürosuna, o əmlak komitəsinin yerli bürosuna ki, orada artıq ünvan verilsin və ondan sonra təbii ki, artıq küçə adı dəyişəndən sonra o küçədə yaşayan insanlar artıq pasportunda və yeni doğulan uşaqların yaşayış ünvanında artıq bu bunlar deməli adın verilməsi ilə bağlı ünvanlar bürosuna yollayırlar əmlak komitəsinin nəzdində olan və ondan sonra o ad orada rəsmiləşir və küçəyə onun deməli lövhəsi asılır. Bu mənada mənə elə gəlir ki, şəhid adlarının verilməsi ilə bağlı qanunun özünün də təkmilləşməyə ehtiyacı var. Ona görə ki, əgər cəmiyyətdə böyük əks-səda doğurursa ki, bunun titulu yazılsın, mənə elə gəlir ki, qanunda gələcəkdə təkmilləşmə ola bilər ki, deməli, şəhid adları verilən ki, onların hər bir rütbəsinin yazılmaq ilə bağlı hər hansı bir dəyişik məsələsi nəzərdə tutula bilər. Yəni, bir mənalı şəkildə burada məhdudiyyət də yoxdur. Yəni, heç kim qanunda belə bir məhdudiyyət, qanunda əbədiləşdirilməsi proseduru nəzərdə tutulub. Ancaq ki, onun adını verərkən, orada onun titulu olmalıdır mı, olmalıdır mı, bu məsələ açıq qalıbdır. Yəni, bildiyimiz kimi, əksər, deyək ki, cümhuriyyət qurucuları, digər şəhərlərin adına məktəblər də var. Orada heç birində titulu göstərilməyib, hər bir rütbəsi göstərilməyib. Deyək ki, eləsi var ki, şəhidin leytinatdır, onun qabağına yazılmayıb ki, leytinat falan keçib. Ancaq ki, bir mənada onun titulunun yazılması da o qədər də məqsədə, mənə görə məqsədə yönlü deyil. Çünki deyək ki, şəhid leytinatla şəhid generalın arasında bizim üçün heç bir... Eyni statusun malikdir. Bizə görə şəhiddir, şəhid Azərbaycan torpaqlarının... uğrunda şəhid olublar. Ona görə mənə elə gəlir ki, o prinsipial bir məsələ ola bilməz. Əxlaqi nöqtəyi nəzərdən, sosial mədəni nöqtəyi nəzərdən o mənə elə gəlir ki, o daha da diskriminasiya səbəb ola bilər ki, tutaq ki, general filan kəs, leytinat filan kəs bu şəhid statusuna mənə elə gəlir ki, biraz ayrı seçkinlik mən elə başa düşürəm. Ola bilər, ancaq ki, məhdudiyyət yoxdur, bunu da ictimai fikirdə müzakirə, dinləmə olandan sonra daha deməli, doğru fikirə gəlmək olar. Bir məsələnin də mənim şəhid statusu ilə bağlı, verilməsi ilə bağlı məsələlər, bu da qanunda göstərilir ki, deməli, hərbi əməliyyatla əlaqədar itkin düşən və ölmüş elan edilən şəxslər və şəhid adlarının əbədiləşdirilməsi ilə bağlı, şəhid statusunun verilməsi ilə bağlı sənədlər siyahısında yazılır məhkəmə qətnaməsi. Nədən yazılır məhkəmə qətnaməsi? Çünki bir çox hallarda şəhid olan şəxs, deyək ki, itkin düşmüş olur və itkin düşmək və deyək ki, şəhid olan şəxslərin indiki hal-hazırda yoxdur, amma əvvəlki dönəmlərdə əsir düşüb, şəhid olubdur, meydi, deyək ki, düşmən tərəfdə qalıbdır. Ona görə onu son, deyək ki, hərbi xidmət yoldaşları görüblər, ancaq onun ölüm faktını müəyyənləşdirmək üçün fiziki baxımdan olmadığına görə onu məhkəmə qaydasında. Və bu mənada məhkəmə ölmüş elan etmə və itkin düşmə prosedurları xüsusi iddia icraatı qaydasında deməli, maraqlı şəxslər tərəfindən məhkəməyə iddia qaldırılmaqla məhkəmədə baxılır və məhkəmə artıq həmin şəxsin deyək ki, itkin düşmüş elan eləyir və bu da itkin düşmüş elan, hərbi əməliyyatlar zamanı, burada şərt, əsas şərt bundan ibarət ki, hərbi əməliyyatlar zamanı itkin düşmüş elan olunubsa, hərbi əməliyyatlar zamanı döyüş tapşırığının yerinə yetirərkən
deməli ki, həlak olubdursa və onun artıq və fiziki baxımdan meydin gətirmək mümkün olmayıbdırsa, artıq itkin düşmüş və o statusuna görə ölmüş elan edilən şəxslər də şəhid statusuna tərkibinə daxildir. Onlara da digər şəhidlərlə eyni zamanda və onların ailələrinə də eyni nəzərdə tutulan güzəştlər, imtiyazlar bəli, eyni qaydada həmin məhkəmə qətnaməsi ilə deməli ölmüş elan olunmuş. Hə, burada əsas şərt Azərbaycan ərazi bütövlüyü onunla deməli hərbi əməliyyatlar və döyüş tapşırığını yerinə yetirərkən itkin düşmüş və ölmüş elan olunmuş şəxslər məhkəmə qaydasında digər şəhidlərlə eyni statusa malikdir, onların ailə üzvlərinə də eyni. Orada bir nəncə nüans var, bildiyiniz kimi bu günlərdə 11 min şəhid ailələrinə verilən o şəhid ailələrinə verilən bir dəfəlik o yardımla da bağlı orada bəzi bir qrup şəxslər var idi ki, onların deyək ki, ailə qurmamışdı, övladları yox idi, onların yaxın qohumları deməli məhkəmə qaydasında iddia qaldıraraq vərəsəlik yolu ilə onlar həmin şəxsin vərəsəsi olmasını qohumluq əlaqələrini sübut etdikdən sonra gəlib müraciət edib həmin deməli şəhidlərə verilən yardımı aldılar və bu hallar demək olar ki, digər şəhid statusunu alması üçün, yəni həmin imtiyazları əldə etmək üçün qəbul edilmiş bir normadır ki, deyək ki, ailə üzvü yoxdursa, vərəsələri tərəfindən birinci növ, ikinci növ, o növbəli prinsipinə əməl olunaraq həmin şəxslərə, deməli, şəhid statusunun əldə olunması ilə bağlı həm Müdafiə Nazirliyindən onun şəhid olması ilə hansı şəraitdə həlak olması ilə bağlı sənədlər toplanarkən həm də ölüm haqqında şəhadətnamə təqdim olunur və ölüm haqqında şəhadətnamə təqdim olunur həmin şəxsin əgər meyiti biz tərəfdədirsə. Amma bayaq qeyd elədiyimiz kimi, əgər həmin şəxsin meyidini almaq mümkün olmayıbsa, bu 95-ci ilə 94-cü ilə qədər ki atəşkəsə qədər ki dönəmlərdə hədsiz dərəcədə çox belə faktlar var ki, onların meyitlərini almaq mümkün olmayıb və məhkəmə qaydasında itkin düşmüş elan olunubdur və yaxud ki ölmüş elan olunubdur. Ancaq ki sonrakı dönəmlərdə bu o qədər də geniş yayılmayıbdır. Ancaq ki qanunun ümumi ruhu məhz həmin şəhid ailəsi statusunun müəyyən olunması üçün müəyyən edildiyinə görə və qanunda təbii ki, qanunun gözəlliyi də onlardır ki, bütün məsələləri əhatə eləsin və dolğun olsun. Bu mənada həmin prosedurların həyata keçirilməsi üçün nəzərdə tutulubdur. Deməli, ölüm haqqında şəhadətnamə yaxud məhkəmə qətnaməsi ilə ölmüş elan olunması və yaxud ki, ikinci düşmüş elan olunması həmin sənədlər siyahısına daxildir. Səməd müəllim, təcrübənizdə belə bir hal müşahidə olunubmu ki, itkin düşən şəxslərin yaxınları hələ də onlara şəhidlik statusu ala bilməyiblər? Təbii ki, burada biz bu belə bir şeylər olubdur. Bu da yanlış. Deməli, məhkəmə təcrübəsi belədir ki, bəzi hallarda insanlar deyək ki, iddianın növünü düzgün seçə bilmir. Məhkəmə adiyyatını düzgün seçə bilmir. Səriştəsizlikdən məhkəmə prosedurlarını düzgün yerinə yetirmədiyinə görə demək olar ki, bir məhkəmə qətnaməsi alırlar, hansı ki, iddiaları təmin olunmur. Və bu artıq onların digər deməli müvafiq qurumlara müraciət etmək hüququnu məhdudlaşdırır. Çünki artıq bu məsələyə məhkəmə qiymət vermişdir. O mənada məhkəməyə müraciət edərkən bu statusda olan şəxslər təbii ki, son dərəcə hazırlıqlı olmalıdırlar ki, belə bir mənfi cavabla rastlaşmasınlar ki, sonra həmin məhkəmə qətnaməsi ləğv olunmayınca həmin məsələlərə digər müvafiq qurumlar baxa bilmirlər. Yəni, burada söhbət bürokratiyadan yox, söhbət işin düzgün qurulmasından gedir. Ki, təcrübədə məndə məsələn müraciətlər var ki, əvvəllər şəhid ailəsi statusu olub, sonra
ləv ediblər. İndi mən onu düzdə araşdırmamışam, amma belə bir təcrübə də var ki, o qədər də çox geniş yayılmayıbdır. Amma təcrübədə belə bir hallarla da rastlaşmışıq ki, deyək ki, əvvəl şəhət statusu olubdur, sonra ləğv olunubdur. Bu halda o imtiyaz verilmiş şəxslər bu imtiyazlardan artıq istifadə ediblər, artıq keçmiş zamanda qalıb bu necə olmalıdır. Yəni bu məsələlər də şəhət statusunun ləğv olunması yalnız bizim məndə olan materiallarda icra hakimiyyəti ləğv edibdir. Təbii ki, həmin şəxsində ailə üzvünün həmin icra hakimiyyətinin qərarından şikayət vermək hüququ var məhkəmə qaydasında. İndi o məhkəmənin artıq səlahiyyətinə aiddir ki, onu əsaslı hesab edə bilərmi, yoxsa? Səməd müəllim, əslində bugünkü mövzumuz olduqca həssas bir mövzudur və bu mövzu ətrafında sizə çox suallar vermək olar ki, şəhid ailələri bu barədə daha ətraflı məlumat alsınlar. Təbii ki, növbəti verilişlərimizdə yenə sizə suallarımız olacaq. Mən çox təşəkkür edirəm. Çox geniş ətraflı cavabınıza görə minnətdaram sizə. Üzümü tamaşaçılara tutub qeyd etmək və bir daha xatırlatmaq istəyirəm ki, bildiyimiz kimi Azərbaycanın elə bir bölgəsi, elə bir ərazisi, elə bir kəndi yoxdur ki, orada şəhid məzarına rast gəlinməsin. Şəhidlik zirvəsinə ucalanların adlarını uca tutmaq, onları yaşatmaq, onları tanıtmaq, onların ailəsinə hörmətlə yanaşmaq hər birimizin vətəndaşlıq borcudur. Ümid edirik ki, güclənməkdə olan ordumuzla qısa zaman ərzində işğal altında olan torpaqlarımızı geri qaytaracaq və hər zaman şəhidlərimizin ruhu şad olacaq. Sağ olun, Allah amanında qalın.